Şəki Zaqatala zonasında dağ süxurlarının fiziki kimyəvi xüsusiyyətlərindən asılı olaraq təbii fon daha yüksəkdir. Burada yay mövsümündə radiasiya fonu 923 mikrorentgen saat təşkil edir. Radioaktiv elementler, mesela Şəki Balakən Zaqatala zonasında çox yerləşib bu maddələr. Mesela uran tərkibli süxurlar var bizim dağlarda, grafit tərkibli süxurlar var. Bu deyək Böyük Qafqazın cənub ətəklərində. Ona görə də nisbətən radioaktivlik başqa bölgələrə nisbətən daha çox hiss olunur. Radiasiya fonu insan orqanizminə daim təsir edən kosmik və yer mənşəli ionlaşdırıcı şüalanmadır. Bu baxımdan təbiətdə həmin fonun yüksəlməsinə antropogen amillərin də təsiri var. Məsələn, yay mövsümündə insanların ətraf mühitə laqeyd münasibəti nəticəsində törəyən yanğınlar buna bariz nümunədir. Məsələn, özü bilirsiniz ki, taxıl biçini vaxtıdır. Taxıl biçini vaxtı bütün taxılla bağlı texnikalar yanğından mühafizə tədbiri ilə təmin olunub, sonra sahələrdə olmalıdır. Yəni, kombaynların ətrafında tarla qoruyucu zolaqların kənarları şumlanmalıdır biçim vaxtı. Ətraf mühitin yanğına məruz qalmasına səbəb olan hüquqa zidd hərəkətlərə yol verən vətəndaşlar müvafiq cərimələr ödəməlidirlər. Cüzəkli cərimə 300 manatdır. Yəni tə orada belə deyək ki, atmosferə tullantıdan başqa yananda mikroorqanizmlər də məhv olur, torpağa fayda verən, torpağın humus qatı da məhv olur və eyni zamanda ətraf mühit də zərər çəkir. Xatırladaq ki, qarşıdakı aylarda havanın temperaturunun daha da yüksələcəyi ilə əlaqədar vətəndaşlara ətraf mühitə münasibətdə xüsusilə diqqətli olmaları tövsiyə edilir.